Salam dostlar, bugün sizinle demin test topusundan Azərbaycan Respublikasının kənd təsərrüfatı bölməsindən 115-ci test tapşırığına baxaq. Qeyd edirik ki, Azərbaycanda 1990-cı ildə üzüm yığımı 1 milyon 200 min ton idi. 2010-cu ildə isə 72 min ton olmuşdur. Bu müddət ərzində məhsul yığımının orta illik azalma faizini hesablayın. Deyirik ki, ümumi məhsul nə qədər azaldı? 1 milyon 200 mindən, yəni 1990-da 1 milyon 200 min idi. 2010-da 72 min ton yığılıbdır. Deməli, bu azalmanı birinci tapırıq. 1 milyon 200 mindən 72 min çıxırıq və tapırıq ki, ümumi azalma oldu 1 milyon 128 min ton azalma olubdu. Bu 20 ilə olan azalmadır. Bəs 1 ilə nə qədər olacaq azalma? 1 ilə tapmaq üçün 1 milyon 128 mini 20-yə bölürük və tapırıq ki, 1 ilə olan azalma 56.400 tondur. Və deyirik ki, biz 1 ilə olan azalmanı burada rəqəmlə tapmışıq, amma bizdən faizlə istəyir. Deyirik ki, əvvəlki, yəni 1990-da olan yığım 1 milyon 200 min 100% yığım idi. İllik yığım da oldu 56.400, yəni illik azalma faizini tapırıq buradan. 56.400-ü vururam 100-ə, bölürəm 1 milyon 200 minə və buradan tapıram ki, azalma oldu 4.7%.